Ay can, ay can, ay can, xoş gəliblər. Sulduz gəlib, şou biznesin bərbəri. Sağ ol qardaş. Çempion qardaşımız. Sağ ol qardaş. Xoş gəlmisən atam. Sağ ol qardaş. Hamı deyirdi, axırı biz də gəldik. Çox möhtəşəmdir, həqiqətən də. Bütün dostlarımızı sağ olsun. Mən də Mikail Can, Mikail, aparıcı qardaşımız. Can. Bəli, bəli. Mikail dəyərli aparıcı dostlarımızdan birisidir və bütün dostlarımızı bura dəvət eləyirik. Vaqif Şıxəliyev gəlmişdi bizim dostumuz. Ay. Taleh Binəqədi gəlmişdi. İndi Bütün şou biznesi bütün çağırır. şou biznesi bura dəvət eləyirik. Təzə yerinizdə çox möhtəşəmdir. Sağ ol, Allah Həqiqətən də subhan eləsin. Xoşumuza gəldi. Hamını gözləyin Natiqin məzununda. Hə qardaşım, Allah subhan. Hə qardaşım Mikail. Necədir vəziyyət? Mən ikinci kərəmdir gəlirəm. Xoş Bu dəfə oğlumla gəlmişəm. Allah Belə sağ olsun. Sulduz da Allah oğlu sağ. ilə gəlib. Can, Allah sağ. Toyumuzu inşallah. Hə, bu dəfə belə deyək, ötən dəfə mən demişdim, amma bu dəfə Nəsimi Mikailoğlu deyəcək də. Nəsimi nə deyirsən? Ay can, ay can, Natiqin məcnun. Can, can, Allah sənə var eləsin. Bəli, Ay can, ay can. Qırığındır da, qırığın. Natiqin canı üçün yox, hə? Kişi oğlu. Can, Allah sənə var. Allah subhan eləsin mənim qardaşım. Xoş gəlmisiniz Yəni bizim hər kəsi kəndə. də gözləyirik. Hər kəsi Natiqin məzununda gözləyirik. Özü də Balaxanın tam mərkəzindədir. Tam rahat bir yerdədir. Poçtun yanında. Bəli, düz postun yanında. Ya parkın yanında baxacaqlar, görəcəklər, hə? Ay can, ay can. Can, can. Möhtəşəmdir, çox möhtəşəmdir. Buna bax, hey, gör nə boyda deyə. Möhtəşəm. Natiqin də dünyada yox deyə bundan da bir dənə o da balıxandır. Kainatda, kainatda yox. Can, can, Allah subhan eləsin. Var olun qardaşlar. Sağ ol, əziz qardaş.